Bismillahirrahmanirrahim. Bir gün Həzrəti Peyğəmbər salavatullah Salman Farsiyə belə buyurdu. Ey Salman, and olsun o kəsə ki, məni nübüvvətə məbus etdi. Qiyamətin günü mən Cəbrailin ətəyindən tutacağım. Əli mənim ətəyimdən, Fatimə əlinin ətəyindən, Həsən Fatimənin və Hüseyn də Həsənin ətəyindən tutacaq. Onların şiələri məni, Əlini, Fatiməni sevənlərin hamısı imamların ətəyindən tutacaqlar. Ey Salman, Allah həmin gün öz rəsulunu hara aparacaq? Allah o gün Əlini və Fatiməni hara aparacaq? Allah qiyamət günü onları sevənləri və şiələrini hara aparacaq? Ey Salman, and olsun Kəbənin Rəbbinə ki, həmin gün Allah həm məni, həm Əlini, həm Fatiməni, həm onun övladlarını, həm də onların şiələrini cənnətə aparacaq. And olsun Kəbənin Rəbbinə ki, cənnətə aparacaq. And olsun Kəbənin Rəbbinə ki, cənnətə aparacaq. Ey Salman, bu elə bir əhd peymandır ki, Cəbrail Allahın adından mənimlə bağlamışdır.